Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bugün mən sizlərə həm də sənin ən gözəl mövzularından biri olan oxşarlıq mövzusunu izah edəcəyəm. Çox rahat dərsdir, həqiqətən. Çox mükəmməl dərsdir, öz də tətbiqi çox geniş istifadə olunur, həm də çox maraqlı mövzudur. Yəni, can sıxıcı deyil qətiyyən, çox rahat yəni. Oxşar üç bucaqlar nəyə deyilir uşaqlar? Əgər bir üç bucağın, bax bir dənə üç bucağın, üç dənə bucağı uyğun olaraq digər üç bucağın, üç dənə bucağın bərabərsə, bu üç bucaqlar oxşardır. Bərabər deyil ha, oxşar aynı şeydir, bərabər üç bucaqlar aynı şeydir. Bərabər üç bucaqlar konkret üç bucaqlar deyirlər. Oxşar üç bucaqların sadəcə küncləri, yəni bucaqlar bir-birinə bərabər olur. Tərəfləri isə nisbətləri bərabər olur. Yəni bərabər bucaqların qarşısında olan tərəflərin nisbətləri olur, bərabər olur. Yəni belə deyim də sizə, oxşar da, məsəl üçün sizin hər hansı birinizin telefonla şəklini çəkəndə telefonda sizin oxşarınız alınır da. Özünüz deyilsiniz ki o. Özünüz real həyatda olansınız. Düzdür, sizin oxşarınız alınır orada. Aydının fikrim. Yəni biz buradan da, yəni üç bucağın biri yekə olacaq burada da, biri böyük olacaq. Oxşar üç bucaqların tərəfləri bərabər deyil. Tərəflərin, uyğun tərəflərin nisbətləri bərabərdir. Oxşar üç bucaqların bucaqları bərabərdir. Başa düşdünüz? İndi uşaqlar, oxşar üç bucaqların biz üç dənə əlamətini bilməliyik. Bu əlamət nə üçün bizə lazımdır? Yəni, məsəl üçün, hər hansı bir adamı siz yaxın tanıyırsınız, yaxından tanıyırsınız. Öz dostunuzu tutar ki, Əhməd adında bir dostunuz var, onu yaxşı tanıyırsınız. Əhmədin yerişindən bələdsiniz, danışığından bələdsiniz, nə bilmə, səsinə, baxışına, hər şeydən bələdsiniz, duruşuna. Məsəl üçün, Əhməd sizdən 100 metr aralıda gəlirsə, siz Əhmədi olduğu kimi belə fokusub görə bilmirsiniz axı, üzünü də, qaraltı kimi görürsünüz. Sadəcə onun yerişindən, gəzişindən bilirsiniz ki, bu gələn Əhmədi yoxsa başqa digər bir şəxsdir. Aydındır, yəni bu əlamətdir da, yəni onun yerişi nədir? Bir əlamətdir. Yerişi, danışığı və ya uzaqdan, nə bilim mən, hər hansı bir jesti, onun nədir? Onun Əhməd və ya Əhməd olmadığına nədir? Əlamətdir. Məsəl üçün Əhməddir demək, Arif olsun, Babəş olsun, kim olur olsun, bizə nə dəxli? Oxşar üç bucaqların birinci əlaməti nədir uşaqlar? Bunlar yaxşı bilmək lazımdır. Birinci əlamət. Qısa olaraq BB əlaməti. BB yəni bucaq-bucaq əlaməti. Yəni bunun birinci əlamətinin adı belədir. Əgər bir dənə üç bucağın uyğun iki bucağı digər üç bucağın iki bucağına bərabərsə, bu üç bucaqlar oxşardır. Bir də deyirəm, əgər bir üç bucağın iki dənə bucağı digər üç bucağın uyğun iki bucağına bərabərsə, bu üç bucaqlar bərabərdir. Vəssalam. Niyə elədir? Baxaq, bir dənə baxaq, şəkli çəkək. Üç bucağın birini balaca çəkək. Birini yekə çəkək. Bu üç bucağın, bu üç bucaq görürsünüz ki, bir-birini oxşuyur. Elə bir ki, bunun ikisi modelidir bu, balaca modeli. Bu ABC üç bucağı olsun. Bu da olsa A1, B1, C1 üç bucağı. Dedim ki, bir üç bucağın iki dənə bucağı. Alfa, beta bucaqları. Uyğun olaraq digər üç bucağın iki dənə bucağına alfa, beta bucağına bərabərsə, onda bu üç bucaqlar oxşardır. Niyə oxşardır? Biz bilirik ki, üç bucağın iki dənə bucağı məlumdursa, yerdə qalan üçüncü bucağı tapmaq rahatdır da, düzdürmü? Üç bucağın daxil bucaqların cəmi 180 dərəcədir axı. 180-dən tutaq ki, alfa və beta-nın cəmi çıxdıq, aldı filanına qamma. Burada da alfa və beta daxı. Deməli, bunun üçüncü bucağı nə olacaq? Qamma olacaq. Biz də dedik ki, bəri başdan, əgər bir üç bucağın üç dənə bucağı, digər üç bucağın uyğun üç dənə bucağın bərabərsə, bu üç bucaqlar nədir? Oxşardır. Dedik, demədik. Dedik. Deməli, onda üç bucaq ABC oxşardır, üç bucaq, oxşar şəhəsi budur, barış oxlar. A1, B1, C1 şəhəsi. Bu şəhərəsə kongres şəhərəsidir. Kongruent. Aydınlayan bərabərli şəhərəsidir. Bu şəhərin şəhərəsidir, oxşarlı şəhərəsidir. Sadəcə oxşar, görürsünüz, bərabərdir. Bərabər olması üçün gələk tərəflərin uzunluqları bir-birindən olsun, bərabər olsun. Aydındır. Bu birinci əlamət var, ha. Məsələ həllində çox geniş istifadə olunacaq. Çox geniş. Yəni, deyirəm ki, bu birinci əlamətin siz verilən üç bucaqlar oxşar olub olmadığını müəyyən edəcəksiniz. 99% halda birinci əlamət sizə əhəmiyyətli rol oynayacaq. Özdə ki, çox sadə üsuldur. Bir dənə üç bucağı, iki dənə bucağı, digər üç bucağın iki dənə bucağı bərabərsə, bu üç bucaqlar nədir? Oxşardır. Yəni, bu bucaq tutaq ki, 30 dərəcədir, bu bucaq tutaq ki, 120 dərəcədir. Onda bu bucaq da 30 dərəcədirsə,
Bu da 120 dərəcə isə 30 isə 120 yəni şey deyir 150. 180-dən 150 çıxanda qalır 30 dərəcə. Demə bu da 30 dərəcə olacaq da. Demə bu üç bucaqlar nədir? Oxşardır. Bunun 3 dənə bucağı uyğun olaraq digər üç bucağın 3 dənə bucağı nədir? Bərabərdir. Vəsö? Bu birinci əlamət idi. Keçirik ikinci əlamətə. İkinci əlamətimiz belədir. Qısa olaraq adı belədir uşaqlar. Tərəf, bucaq, tərəf. TBT əlaməti. Şəkilləri çəkək. Bu üç bucağın tərəflərin biri alfa A'dır, bir tərəf uzunluğu B'dir və iki tərəf arasında qalan bucaq alfa olsun. Burada da bu tərəfin uzunluğu olsun A1, bu tərəfin uzunluğu olsun B1. Fərqli deyə A1, B1 yazırıq, eyni olsa da AB yazardıq. Bu bucaq, amma bucaqlar sabitdir, alfadır. Qayda belədir, əlamətin adı, əlamət belədir yəni. Bir üç bucağın iki tərəfinin uyğun olaraq digər üç bucağın iki tərəfə nisbəti və bu tərəflər arasında qalan bucaqlar da bərabərsə, bu üç bucaqlar oxşadır. Nətər dedim? Əgər bir üç bucağın iki tərəfinin uyğun olaraq o bir üç bucağın iki tərəfinin nisbəti, yəni A-nın A-1-ə nisbəti bərabərdir. B-nin B-1-ə nisbəti və bu tərəflər arasında qalan bucaqlar, yəni bucaq A bərabər nəyə? Bucaq A-1-ə. Yəni alfa olaraq bərabər olarsa, onu, bu üç bucaq ABC, üç bucaq ABC oxşardır üç bucaq A1, B1, C1-ə. Amma bu az istifadə olunur. Ən çox birinci əlamət istifadə olunur. Məsələn, üç bucaqlar veriləcək, siz təyin edəcəksiniz. Buranın uzunluğu tək 4-dür, buranın uzunluğu olsun 6. Bu bucaq olsun 30 dərəcə. Bu da olsun 30 dərəcə. Bura 4-dür. Bura olsun tutaq ki 12. Bura olsun 18. Baxaq. A-nın A-1-ə nisbəti, B-nin B-1-ə nisbəti yazdıq da. A-nın yerindən durub 4. 4-ün 12-yə nisbəti bərabərdirmi 6-nın 18-ə nisbətinə? İkisi 3-də 1 eləyirmi? Bərabər 3-də 1 arasında ikisində də. Və bu iki tərəf arasında qalan bucaqlar bərabərdirmi? Hə? Onu bu üç bucaqlar nədir? Oxşardır. Vəssalam. Bu da ikinci əlamət. Ya bu əlamətdən tutacaqsınız ki, bu üç bucaqların digər bucaqları da bərabərdir. B bucağı B1 bucağına bərabərdir. Oxşar olduğu üçün də. Çünki bir üç, oxşar üç bucaqların dedi ki, bucaqlar nədir bir-birinə? Bərabər. Onda bura betdadsa, bura betdə olacaq. Bura qammadsa, burada nə olacaq? Qamma olacaq. Burada bərabər bu bucaqları qövslərlə işarə. Məsələn, alfa bucağın bir qövs qoymuşam, buradakı alfa bucağın bir qövs qoyuram. Beta bucağın iki qövs qoymuşamsa, buradakı beta bucağın iki qövs qoyuram. Yəni bərabər bucaqları eyni sayda qövslə işarə edirsiniz. Ona da diqqətli olmalısınız. Aydındır? Hə? Çətin bir şey yoxdur ki burada. Var çətin nəsə? Nəsə bir qeyri-adi bir şey demişəm burada indi kimi. Rahat bir şeydir da. Təbiətin qanunudur, biz onu kəşf eləmişik. Keçirik neçənci əlamətə? Üçüncü əlamətə. Növbəsinin. Uşaqlar, üçüncü əlamət baxın belədir. Üçüncü əlamət. Qısa olaraq T, T, T. Tərəf, tərəf əlaməti. Tərəf, tərəf, tərəf. Qayda belədir. Bir üç bucağın üç tərəfi uyğun olaraq digər üç bucağın üç tərəfinə nisbəti bərabərdirsə, bu üç bucaqlar oxşardır. Özləri yox, tərəflərin nisbəti. Bir üç bucağın üç tərəfi uyğun olaraq digər üç bucağın üç tərəfinə nisbətləri bərabərdirsə, bu üç bucaqlar nədir? Oxşardır. Bu balaca üç bucaq, bu da yekə üç bucaq. A, B, C. A1, B1, C1. Bu tərəfin uzunluğu olsun A, bura olsun B, bura olsun C. Bura olsun, yəni, bura olsun A1, bura olsun C1, bura olsun B1. Deməli, A-nın bu A1-ə nisbəti bərabərdir. B-nin B1-ə nisbəti
bərabər C-nin C1-ə nisbət olarsa, onda üçbucaq ABC, balaca üçbucaq, yekə üçbucağı nədir? Oxşardır. Aydındır. Məsələn, buranın uzunluğu olsun 4, buranın uzunluğu olsun 6, buranın uzunluğu olsun 8. Buranın uzunluğu olsun 8, bura olsun 12, burada olsun 16. Baxın nisbətlərə. 4-ün 8-ə nisbəti bərabərdir. 6-nın 12-ə nisbəti bərabərdir. 8-in 16-ə nisbəti. 8-in 16-ə nisbəti. Hamısı nəyə bərabərdir? 2-də 1-ə. Bax, bu bərabər 2-də 1 aldıq. Bu 2-də 1, 2-də 1 bilsin nə deyirlər? Oxşarlıq misalı. Yəni nisbət hamısını eyni, yəni eyni nisbətə bərabər olur da 3 dənə nisbət, düzdür? 3 dənə tərəfin nisbəti. Həmin o bərabərliyə deyirlər nə? Oxşarlıq misalı. O oxşarlıq misalını kanışar edirlər. K bərabər 2-də 1. Yəni bu nisbətlər bərabərdirsə, deməli bu üçbucaqlar nədir? Oxşardır. Başda da demişdim ki, oxşar üçbucaqların bucaqları bərabərdir. Amma tərəflərin nisbəti belə deyək. Amma sözümü orada artıq dedim. Oxşar üçbucaqların bucaqları bir-birinə uyğun olaraq nədir? Bərabərdir. Tərəflər isə uyğun tərəfləri nisbətlər bərabərdir. Özləri yox. Tərəflər nəyə bərabərdir? Nisbətləri. Bucaqların isə özləri bərabərdir. Oldu? Uşaqlar, bunlar biləndən sonra indi digər qaydalar deyək. Oxşar üçbucaqların, oxşar üçbucaqların sahələri nisbətindən başqa, sahələrin nisbətindən başqa digər uyğun ölçülərinin, təmirlənlərinin, uyğun tərəflərinin, medianlarının, hündürlüklərinin, daxili və xaricində çəkim çevrələrin radiuslarının nisbətləri bir-birinə nədir? Bərabərdir. Yəni bu üçbucaqla bu üçbucaq oxşardırsa, bu üçbucağın sahəsini S1-ə işarə edin, bu üçbucağın sahəsini S2-ə işarə edin. Bu sahələrin nisbəti, uşaqlar, üçbucaqların sahələrin nisbəti, üçbucaqların sahələrin nisbəti, oxşar üçbucaqların sahələrin nisbəti, oxşarlıq əmsalının kvadratına bərabərdir. Bildiniz nəyə bərabərdir? Amma dedim ki, sahələrin nisbətindən başqa bütün uyğun ölçüləri bir-birinə nədir? Bərabərdir. Bütün uyğun ölçülərin nisbətləri bir-birinə bərabərdir. Yəni bu tərəf A-nın A1-in A2 nisbəti bərabərdir. A-nı tərəf işarə edirik də. Hündürlüyü nəyə işarə edirik? H-dan. H A1-in, yəni A1 tərəfinə çəkilmiş hündürlüyün A2 tərəfinə çəkilmiş hündürlüyünə nisbəti bərabərdir. Sonra medianların nisbəti M A1-in M, A2-yə nisbəti, yəni A1 və A2 tərəflərindən çəkilmiş medianların nisbəti, sonra bərabərdir. Təmirlənlərin nisbəti, L, A1-in, L, A2-yə nisbəti, burası silək, bir dəqiqə. Bərabərdir. Daxili və xarici çəkilmiş çevrələrin radiusuna nisbətdir. Xarici çevrə çəkilirsə radius nə ilə işarə edirik? Böyük R ilə. Böyük R-in, da böyük R A1 demək lazım deyil. R-də elə şey yoxdur. Böyük R R1-in L-2-yə nisbəti, daxili çəkilmiş çevrələrin radiuslarına nisbəti, R1-in L-2-yə nisbəti, bir də perimetrlərinə nisbəti, P1-in P2-yə nisbəti. Bu nisbətlər hamısı bir-birinə bərabərdir. O da nəyə bərabər olacaq? K-ya. Yəni bunlar hamısı nisbəti eyni bir ədədə bərabərdir. Burada nisbət bərabər 2-də 1 almadıq. 2-də 1 də ala bilərsiniz, 5-də 1 də ala bilərsiniz, 3-də 1 də ala bilərsiniz və s. Həmin o bərabərliyə nə deyirlər? Oxşarlıq əmsalı. Yəni bunların hamısının nisbəti K-ya bərabər olacaq. Deməli oxşar üçbucaqların perimetrlərinin nisbəti, uyğun ölçülərin nisbəti, yəni bütün uyğun ölçülərin nisbətləri hamısı bir-birinə nədir? Bərabər. O da nəyə bərabərdir? K-ya. Amma sahələrin nisbəti S1-in S2-yə nisbəti bərabərdir oxşarlıq əmsalının kvadratına, K-nın kvadratına bərabərdir. Aydındır? Əgər bu K kvadratına bərabərsə, deməli sahələrin nisbəti burada alınan bütün uyğun ölçülərin nisbətinin kvadratına bərabər olacaq. Məsələn, S1-in S2-yə nisbəti A1-in A2-nin nisbətinin kvadratı olacaq. Belə olacaq. Belə suallar düşəcək, məsələn üçün. Deyəcək ki, 2 oxşar üçbucağın uyğun uyğun tərəfləri 4 və 6-dır. Kiçik üçbucağın sahəsi
İkisi 3 buzan sahəsi. Tutaq ki, 12 santimetre kvadrat olarsa, böyük, deyəcək ki, böyük 3 buzağın sahəsini tap. Elə bir 2 dənə 3 buzağı var uşaqlar. Biri balacadır, biri yekədir. AB-si 3 buzağı, bir də A1, B1, C1 3 buzağı. 2 oxşar 3 buzağın uyğun tərəfə 4 və 6-dır. Uyğun tərəf odur ki, bura 4 isə, biz bilirik ki, oxşar 3 buzağların bərabər buzağlar bərabərdir. Deməli, bu C buzağının burada C1 buzağı bərabərdir da. Bura 4 isə, onun bunun qarşısından duran tərəfdə olacaq 6. Belə. Bir də sahələrin isə, bu 2-si 3 buzağın sahəsini verib 12, böyük buzağın sahəsini soruşur, yazıram S1. Biz də dedik ki, sahələrin nisbəti uyğun ölçülərin nisbətinin nəyinə bərabərdir? Kvadratla. Deməli, elə burada yazıram yuxarıdan. Bax bu məsələnin həlli bunu yazıram. S1-in bu S1 olsun uşaqlar. Fərq eləmir. S-in S1-ə nisbəti bərabərdir A-nın A1-ə nisbətinin kvadratı. S birincinin sahəsi, ikisinin sahəsi 12-dir. Böyüğün sahəsini axtarırıq. İkisinin tərəfi 4-dür. Böyüğün tərəfi 6-dır. Bunun kvadratı. Bu kvadrat yüksəldəndən çox olacaq. Bir də ixtisar gedəcək, qalacaq 2, 3, kvadrat yüksəldəndən olacaq 9-da 4. Çarpaz burası 4 S1 bərabərdir. 9-u vuraq 12. Daha burada ixtisar gedəcək 4-nə 12. 3 qalacaq, o da olacaq 27. Deməli, böyük buzağın sahəsi nəsə olacaq? 27. Bunu suallar çox düşür, ha? Çox düşür. Sahələrin nisbəti olmasa, perimetrlə nisbəti olsaydı, yazacaqsınız, əgər perimetrlə verirsək, P1-in P2 nisbəti bərabərdir A1-in A2 nisbəti. Bir də burada hoqqa verən sahələrdir. Sahələrin nisbəti uyğun ölçülərin kvadratıdır. Amma perimetrlərsə elə özünə bərabər. Vəssalam, oldu. Çox uzatmayaq. Keçək növbəti qaydalara. Növbəti qaydalara deyəndə, indi biz nə danışacaq uşaqlar? Ya onu deyim ki, sizə, bayaq da dedim ki, oxşar üç buzaqların buzaqları bir-birinə nədir? Bərabərdir. Və oxşar üç buzaqlarda bərabər buzaqlar qarşısından duran, bərabər buzaqlar qarşısından duran uyğun tərəflərin nisbətləri bir-birinə bərabərdir. Nətə dedim? Oxşar üç buzaqların bərabər buzaqlarının qarşısından duran tərəflərin nisbətləri bir-birinə nədir? Bərabərdir. Həm biz o nisbətdən istifadə edərək məsələləri həll edəcəyik. Məsələn, baxın, burada yerimiz çatmadı. Başqa yerdən göstərək. Bir dənə lövhəni siləyək. Yəni, burada hər şey səliqəli şəkildə olmayacaq. Ola bilər, üç buzağın birini belə çəkər. Bu formada. A, B, C. Birini belə çəkər. Yox, belə çəkək bunu. Bu da olsun M, N, K. Bu buzağın verər alfa, bu buzağın verər beta, bu buzağın verər gamma. Burada da bu buzağın verər alfa, bu buzağın verər beta, bu buzağın verər gamma. Oldu belə. Ya burada sıra pozulubdur, amma bir şey dəyiqdir ki, bu üç buzağın, yəni ABC üç buzağının 3 dənə buzağı da alfa, beta, gamma-dır. Burada MNK üç buzağınla 3 dənə buzağın nədir? Alfa, beta, gamma. Demə bu üç buzağlar nədir? Oxşar. Çünki dedik ki, bir üç buzağın 3 dənə buzağı, digər üç buzağın 3 dənə buzağın bərabərsə, bu üç buzağlar oxşardır. Üç buzaq kim? ABC oxşardır. Üç buzaq. Burada nə təkadır hərflərin sırasını düzə bilməzsiniz. Burada A buzağına bərabər buzağın hansıdır o birində? K-dır bax. Burada buzaqların, bərabər buzaqların sırası düzgün gəlməlidir. A buzağı burada qanmadı mı? Burada qanma hansıdır? K buzağı. Mən birinci K gələcək. B buzağı burada nesil dərəcədir? Alfa dərəcədir. Burada alfa olan nədir? N-dir. Deməli, ikinci N gələcək. Sonra 7 qaldı. Beta. Beta burada C-dir. Burada beta nədir? M. C-yə uyğun olacaq? M. Yəni, A-ya uyğun K gəlməlidir, B-yə uyğun N gəlməlidir, C-yə uyğun M gəlməlidir. Yəni, burada bərabər buzaqların sırası gözlənilməli uşaqlar. Nətə gəldi? Yaza bilməzsiniz. Yəni, elə bir şey yoxdur ya burada. O qayda qanunla ciddi şəkildə riayət eləmək lazımdır. Və dedik ki, oxşar üç buzaqların bərabər buzaqların qarşısından duran tərəflərin nisbətləri nədir? Bərabərdir. Birinci alfa buzağını görə yazsam, burada alfa buzağın qabağında duran tərəfin uzunluğu nədir? AC. AC. Digər üç buzaqda alfa buzağın qabağında duran tərəf hansıdır? MK. Bərabərdir. İndi beta buzağını görə yazsaq, burada beta buzağın qabağında duran tərəf hansıdır? AB. Burada sıranı gözləməzsə, B
Birinizin ikinciyə nisbətini yazırsınızsa, hamısı elə olmalıdır. Nə təkrarı yaza bilməsiniz. Solun sağa nisbətini yazırıq ya da sağın sola nisbətini yazmalısınız. Sıranı pozma olmaz. Beta buzanqlarının duran tərəfi də AB-dir. Burada beta buzanqlarının qarşısında duran tərəf nədir? NK-dır. Bərabərdir. Sonra gamma buzanqına görə yazsa, burada gamma buzanqlarının qarşısında duran tərəf BC-dir. Burada gamma buzanqlarının duran tərəf nədir? M-dir. Bax, bu nisbətlərdən istifadə edib biz məsələləri yəni həll edəcəyik. Yəni üç bucaqların lazımi tərəflərini tapacağıq. Çətin deyil ki. Deməli uşaqlar, hər hansı bir məsələni həll etmək tərəfi oxşarlığa aid olan məsələdən yer söhbətidir. Birinci, verilən üç bucaqların oxşar olduğunu sübut eləməlisiniz. İkincisi, bərabər bucaqların qarşısında duran uyğun tərəflərin nisbətlərini yazmağı bacarmalısınız. Sü. 1 2. 2 dənə qayda var. Birinci, verilən üç bucaqların oxşar olduğunu sübut edəcəksən, nəticədə üç bucaqların oxşar olduğunu demək olmaz. Sübut etməlisən qanunlu şəkildə. İki, sən oxşarsan. Bunun peçətini qoyandan sonra deyəsən ki, bərabər bucaqların qarşısında duran tərəflərin nisbətləri bir-birinə nədir? Bərabərdir. Su. Aydındır? İndi keçək bəzi məsələlərə oxşarlığın tətbiqi. Bundan danışacaq. Yəni konkret məsələlər yazacaq və o məsələlər üzərində oxşarlığı tətbiq edərək məsələmizi həll edəcəyik. Uşaqlar, tutaq belə bir məsələ verilib. Belə bir şəkil çəkilib. Üç bucaqlar görürsünüz. Qarşı-qarşıya durub. Düzdürmü? Deyir ki, Y-də burada AB paraleldir. Onun üçün burada ikisi tərəflər üzərinə belə oxşarlar qoyulursa, oxşarlara xətt demirəm, oxşarlar qoyulursa, demək Y-də tərəfi AB tərəfi nədir? Paraleldir. Deyir ki, burada X və Y tap deyir. Oldu. Biz burada həndəsənin əsas anlaşılarını olan daxil bir tərəf bucaqları, uyğun bucaqları, çarpaz bucaqları mükəmməl şəkildə tanımalıyıq, bilməliyik. Yəni həndəsənin əsas anlaşılar. Birinci mövzunu bilmirsənsə, bu mövzunu başa düşməyəcəksən. Uşaqlar, əgər YD AB paralelsə, bu AD kəsərinə görə, bu bucaqla alfa, bu bucaq daxil çarpaz bucaqlardır. Və biz bilirik ki, daxil çarpaz bucaqlar bir-birinə bərabərdir. Yəni bura alfadırsa, bura alfa olur. Eyni qayda ilə də YB kəsərinə görə də bu bucaq betadırsa, onda bu bucaqda ona çarpaz olan bucaqda beta olacaq. Çünki bunlar da daxil çarpaz bucaqlardır. Gəldik bu bucağa. Kəskən iki düz xətt arasında qalan qarşılıqlı bucaqlar demişdik ki, bir-birinə nədir? Bərabər. Qarşılıqlı bucaqlar, qonşu bucağa keçmişik də. Qabaq-qabaq duran bucaqlar nədir? Bərabər. Bura qammadır. Bu da nədir? Qammadır. Və görürük ki, yuxarıdakı YSD 3 bucağın da 3 dənə bucağı alfa, beta, qammadır. Aşağıdakı 3 bucağın da 3 dənə bucağı alfa, beta, qammadır. Deməli, bu üç bucaqlar nədir? Oxşardır. Yəni, üç bucaq YSD oxşardır üç bucaq. Y-yə bərabər B-dir burada. Sıranı gözləmək lazımdır. S-yə bərabər S-nin özüdür. Çünki S ortaq təpəli bucaqdır hər ikisi üçün. S-dir. Sonra D-yə bərabər A-dır. Başa düşdünüz uşaqlar. Artıq üç bucaqlar oxşar olduğunu sübut elədikmi? İkinci nə edirik? Dedik ki, oxşar üç bucaqların bərabər bucaqların qarşısında duran uyğun tərəflərin nisbətləri bir-birinə nədir? Bərabərdir. Birinci alfa bucağına başlayırıq. Alfa bucağı. Yuxarıdakı üç bucağın aşağıdakı üç bucağına nisbətini yazacaq. Alfa bucağının qabağında duran tərəf burada nədir? 2-dir. Aşağıda 2-3 bucaqdır. Alfa bucağının qabağında duran tərəf nədir? X-dir. Keçdik beta bucağına görə. Yuxarıda beta bucağının qabağında duran tərəf 4-dür. Aşağıda beta bucağının qabağında duran tərəf 8-dir. Sonra qamma bucağına görə yazsaq, yuxarıda qamma bucağının qarşısında duran tərəf 3-dür. Aşağıda qamma bucağının qabağında duran tərəf Y-dir. Bunların ikisini bir götürüb tənasübü həll edib X-i tapa bilərəmmi? 4X bərabər 16-ya, X-ə bərabər nəyə? 4-ə. Bunların ikisini bir götürüb Y-i tapa bilərəmmi? 4Y bərabərdir 24-ə, Y-i bərabərdir 6-ya. X-in uzunu tapdıq, Y-in uzunu tapdıq. Görürüz nə səhərdir. Çətin nəsə var burada. Elə oyun kimi deyil qəşək. Biz sədəqəli eləbsə oyun oynayırsan. Şəxsən mənə oxşar mövzusu çox zövq verir. Mənim özümə şəxsən. Yəni bunu dərsini keçəndə rahat olur. Mən belə daha belə rahat keçirəm. Daha həvəs keçirəm. Özümə maraqlı gəlir. İndi başqa formalı danışacaq. Yəni mən sizə hansı məsələ göstərəcəm.
imtihanda və yaxud da test toplusunda sizin qarşınıza çıxa biləcək müxtəlif məsələlərin izahını burada lövhədə verəcəm. Bu birinci il, yəni bu formada. Standartlar var da, yəni müəyyən müxtəlif standart formalı məsələlər var ki, bu məsələlər sizin qarşınıza çıxacaq. Keçək növbəti qaydaya. Bax, burada üçbucaqlar qarşı-qarşıya durmuşdur. İndi elə olacaq ki, üçbucaqlar iç-içə ola bilər, yenə uyğun tərəflər paralel olacaq. İndi ondan danışaq. Bura baxın uşaqlar. Burada ABC üçbucağını görürsünüz. Bir də onun daxilində olan AMN üçbucağını. Bax, burada fikir verin, MN ilə BC tərəflərin üzərində ox işarələr qoyublar. Yəni, burada belə nəticə gəlir ki, MN tərəfi paraleldir nəyə? BC tərəfinə. Burada paralel şərtini gördünüzsə, bilin ki, burada uyğun bucaqlardan, çarpı bucaqlardan, bir tərəf bucaqlardan söhbət gedəcək. Paralel şərtini görən kimi. Və burada bizdən x-i tapmaq tələb olunur, yəni x bərabər sual işarəsi. MN BC paraleldirsə, bura alfa bucaqlıdırsa, məsələn, C bucağı, ona bu da alfa olacaq. Çünki bunlar uyğun bucaqlardır. İki paralel üçgə, bu AC kəsənə görə bu bucaqdan bu bucaq uyğun bucaqlardır. Elə bilin ki, maşının ayna silənlərdə şotkalardır. Bu da kapot. Eyni kapota nəzərən eyni bucaq altında belə yıxılıblar ikisi də. Təsəvvür edə bilirsinizmi? Onu təsəvvür edə bilmirsinizsə, o başa aparın tullayın. Lazımdır. Sonra bu AB kəsəninə görə də bu B bucağı ilə bu M bucağı onlar uyğun bucaqlardır. Uyğun bucaqlar biz bilirik ki, bir-birinə nədir? Bərabərdir. Və yerdə qalan bu A bucağı isə orta təpə bucaqdır. Həm balaca üç bucağın təpə bucağıdır. Həm yekə üç bucağın təpə bucağıdır. Və buradan görürük ki, bura yazıq qamma. Və buradan görürük ki, bu balaca üç bucağın üç dənə bucağı oldu, alfa betdə qamma. Yekə üç bucağın üç dənə bucağı oldu, alfa betdə bu da qamma. Aydın oldu. Deməli bu üç bucaqlar nədir? Oxşardır. Balaca üç bucaq, yəni üç bucaq A, M, N oxşardır üç bucaq. A-ya bərabər ilə yekə üç bucaq A-nın özüdür. Betdə bərabər yuxarıda B-dir. Alfa-ya bərabər C-dir. Yəni, belə, sür. Sonra başlayırıq, bərabər bucaqların qarşısından duran tərəflərin nisbətini yazmaqda. Yazmağa başlayırıq. Birinci, alfa bucağına görə yazırıq. Balaca üç bucaqda alfa bucağın qabağında duran tərəf X-dir. Yekə üç bucaqda alfa bucağın qabağında duran tərəf zubarba budur bu A. X plus 2-dir. Başa düşdünüz? X plus 2. Ona diqqətli olun. Bərabərdir. Bir də, qamma bucağına görə yazsaq. Beta bucağına görə yazmağa ehtiyac yoxdur. Çünki onun qarşısından duran tərəflərin uzunluqlar verilməyib. Hansı tərəflər verilibsə ona görə yazacaq. Burada beta bucağının qabağında duran tərəf yox, alfa bucağının yox. Qamma bucağının qabağında duran tərəf 4-dür balacada. Yekədə qamma bucağının qabağında duran tərəf də 12-dir. Lap beta görə yazsaydıq, beta görə yazsaydıq. Beta bucağının qabağında duran tərəf burada AN olardı. AN. Yekə üç bucaqda beta bucağının qabağında duran tərəf bütöv AC tərəfdir. Amma bizə bura lazımdır. Heç nə bunu götürə bilirsiniz. İxtisar aparım bunu və sadələşdirin 1 3 qalsın 3-də 1. Çərbəz vuranda 3x bərabərdir. X plus 2. Bu tərəf kəsən olur 2x. Bərabər 2-yə. X-i bərabər nəyə? 1-ə. Deməli, buradakı x-in uzunluğu nədir? 1-dir. Aydındır. Çətin olmadı ki. Görürsün, nə rahat. Əsas ki, paralel şərti verilsin. Bu, belə də verilə bilərdi. Belə də verilə bilərdi. Baxın, bu formada verə bilərdi. Belə. Yenə. Bura A, M, eyni şeydir, ha, sadəcə göstərək, yəni bunu belə qaldırıb düzdür qoya bilərlər belə. MN yenə AC nədir? AC yox, BC-yə. B, BC paraleldir. Belə. MN uzunluğu yazmışdıq 4, BC 12 idi, sonra AM 2 idi, BM 2 idi və salam. Bax, belə də olsa yenə də, bax, belə də verirsələr. Burada MN BC paralel olduğu üçün yəni, bu bucaqla, bu bucaq uyğun bucaq olacaq. Bura beta-dırsa, bura beta olacaq. C bucaqla M bucağa uyğun bucaq olacaq. Bura alfa-dırsa, bura alfa olacaq. Və görürük ki, bu A bucağı ortaq təpə bucaqdır. Yəni, bura qammadırsa, 2-3 bucaqla təpə bucaq nədir? Qammadır. Yəni, M-A-N 3 bucağı, 3 bucaq M-A-N oxşar 3 bucaq B-A-S-yə. Burada deyərsiniz ki, bəs burada fərqli yazmışdır. Onun fərqi yoxdur. Yəni, ona uyğun elə yazmışdır. Burada sıranı pozsaz da problem yoxdur. Əsas ki, bərabərlik doğru gəlsin. Sıradakı bərabərlik doğru gəlsin. Və işləm, burada da kimdir? Alfa bucağın qabağında duran tərəfi də X-dir.
2 üçbucağın alfa bucağının qabağında duran tərəf x plus 2-dir. Bərabərdir. Bir də qamma bucağına görə yazanda qamma bucağının qabağında duran tərəf 4-dür. Qamma bucağının qabağında duran 2 tərəf 12-dir. Daha bundan sonra həmin nisbəti yazıb həll edəcəksiniz. Bildiniz, iç-içə olan üçbucaqlar bu formada verilə bilər dedim. Bir də elə verilə bilər. Bir də birincini yazmışdıq, qarşı-qarşı ola bilər. Gördünüz? Bir-birinin çölündədir, amma bir-birindən qarşı-qarşı durmuşdur. Birinci yazmışdım onu. Oldu mu? İndi keçirik paralel, yəni müəyyən tərəfləri paralel olmayan hallara. Görə o necədir, ondan danışaq. Uşaqlar, növbəti üçüncü məsələ. Bu suallar imtahana çox düşür. Deməli, burada belə bir şəkil çəkilir. Deyir ki, deyiləcək x bərabər sual şərəsi. Fikir verin, burada paralel şərti yoxdur. Burada bucaqların bərabərliyi verilir. Bax, B bucağının bir göz qövü var, D bucağının bir göz qövü var. Yəni, onlar bir göz qövü isə, deməli, onlar bir-birinə nədir? Bərabər. Yəni, bura biz özümüzə alfa yazsaq, bura olacaq alfa. İndi gələk biz bu məsələni həll etməkdən ötəri, yuxarıdakı üç bucaqla aşağıdakı üç bucağın bir-birinə oxşar olduğunu sübut edəyik. Düzdür, hə? O necə sübut edəcək? Bura diqqət edərsəz, görəsiniz ki, bu bucaqla bu bucaq qarşı-qarşıya durub. Biz də dedik ki, qarşılıqlı bucaqlar bir-birinə nədir? Bərabər. Birini özümüz çıxardıq ortaya ki, bu bucaqlar həqiqətən bərabərdir. Məsələn, bura beta yazsam, bu bucaqda olacaq beta. Biz də oxşarlığın birinci əlamətinə görə, bucaq-bucaq əlamətinə görə biz bilirik ki, əgər bir üç bucağın iki bucağı, o bir üç bucağın uyğun iki bucağına bərabərsə, yerdə qalan üçüncü bucaqlar bir-birinə bərabər olacaq, ona görə bu üç bucaqlar nə olacaq? Oxşar. Yəni bu bir bucaq alfa, bir bucaq beta isə, demək yerdə qalan bucağı qammadsa, onda digər üç bucağının avtomatik yerdə qalan bucağı nə olacaq? Qamma olacaq. Çünki onun digər bucağı da iki bucağı da beta alfa daxil. Oldu mu? Deməli gördük ki, bu üç bucağın üç dənə bucağı, aşağıdakı üç bucağın üç dənə bucağı nədir? Bərabər. Deməli bu üç bucaqlar oxşardır. Bu sübutu nədir? Yəni peçatını vurduq ki, siz üç bucaqlar oxşarsınız. Üç bucaq CMB oxşardır üç bucaq. C-yə bərabər aşağıda A-dır. Biriniz A gələcək. M ortaq bucaqdır, təpə bucaqdır. Hər ikisinin ortada olacaq. Sonra B-yə bərabər olacaq D. Və salam. Sonra dedik ki, oxşar üç bucaqların bərabər bucaqlarının qarşısından duran tərəflərin nisbətləri bir-birinə bərabərdir. Alfa bucağına görə yazsam, yuxarının aşağı nisbətini yazırıq. Alfa bucağının qabağında duran tərəf burada 3-dür. Aşağıda alfa bucağının qabağında duran tərəf 5-dir. Beta bucağına görə yazsam, yuxarıda beta bucağının qabağında duran tərəf x-dir. Aşağıda beta'nın qabağında duran tərəf 10-dur. Qammaya görə yazsam, yuxarıda qamma bucağının qarşısından duran tərəf mb-dir. Onun uzunluğu yoxdur. Aşağıda qamma bucağının qarşısından duran tərəf uzunluğu md-dir. Bunlar bizə lazımdır. Bunlar bizə lazımdır. Çarpaz vururuq. 5x bərabər 30-a. X-ə bərabər neçəyə? 6-ya. Gördünüz nə sadə? Adama xoş gəlir. İndi siz işləməmişsiniz. Onun işləyəndə sizin özünüz də xoş gələcək. Çox rahat. Düstursuz zatsız. Deyə düsturu yox bir şey. Sadəcə ağılla. Düşüncə ilə. Oldu. Keçək bunun digər hallarına. İndi uşaqlar, bu üç bucaqlar bir-birinin içərisində olacaq. Yenə paralel şərt olmayacaq. Amma bir-birinin içində olacaq. İndi o haldan danışaq. Növbəti dördüncü məsələ. Yenə uşaqlar, belə üç bucaq çəkilib. D-yə burada görürüz ki, AC tərəfə paralel deyil. Və burada deyir ki, x-i tap. Və bizə bir də nə hüzu verir, şərt verir ki, buradakı yuxarıdakı DB-yə üç bucağındakı bucaq, D bucağı, aşağıdakı 2 üç bucaqdakı ABC üç bucağındakı C bucağına nədir? Bərabər. Görürsünüz, burada hərəsində bir qövs qövs. O qövs onu göstərir ki, ola bir-birinə nədir? Bərabərdir. Biz bura alfa bucağı yazsaq, bura olacaq nə? Alfa bucağı. İndi biz növbəti bucaqların bərabərini çıxarmalıyıq ki, yəni bizə ən azı iki dənə bucağın bərabər olmalı lazım ki, bir üç bucağın iki bucağını, digər üç bucağın iki bucağın bir-birindən bərabər olmalı lazım ki, bu üç bucaqların oxşar olduğunu birinci əlamətə görə sübut edək. Birinci əlamət, yəni bucaq-bucaq əlamətini görək. Aydındır. Sizcə hansı bucaqla bərabər olacaq burada? Bəli, B bucağı. B təpə bucaq ortaqdır. Həm balaca üç bucağın təpə bucağıdır, həm də ABC üç bucağın nə idi? Təpə bucağıdır. Aydındır. Gördük ki, yuxarıdakı üç bucağın iki bucağı alfabetdədir. Yeşil üç bucağın da iki bucağı alfabetdədir. Deməli, bu üç bucaqlar nədir? Oxşardır. Niyə? Çünki yerdə qalan üçüncü bucaqlar bir-birinə nə olacaq? Bərabər olacaq. Seçə bilirsinizmi? Bu üç bucaq elə DB-yə üç bucağı gətirib
ABS 3 buzağın üstündə bir də qoyulub da. Yəni o Çində yerləşir. ABS 3 buzağı yeşil 3 buzağdır. Demək balaca 3 buzağı, DBY 3 buzağı, DBY 3 buzağı oxşardır 3 buzaq. D-yə bərabər C-dir. B orta təpə buzağdır. Y-yə buzaq bərabər nədir? A-dır. Oldu. İndi yazırıq buzaqların, yəni bərabər buzaqların qarşısında duran tərəflərin nisbətindən. Birinci alfa buzağına görə yazsaq, balaca 3 buzaqda alfa buzağın qabağında duran tərəf 2-dir. Yekədə alfa buzağın qabağında duran tərəf bu zubur uzunluqdur. Buranın qiyməti yoxdur. Yoxdursa nə yazmalıyam? AB-də nə yazacağam? Yoxdursa nə? Çünki buranın uzunluğu yoxdur axı. Başa düşdünüz? AB yazmalıyam. Bərabər beta buzağına görə yazsaq, beta buzağın qarşısında duran tərəf balaca tərəf 4-dür. Beta buzağın qarşısında duran yekə tərəfi axtarırıq elə. X-dir. Sonra qamma buzağına görə yazsaq, balaca 3 buzaqda qamma buzağın qarşısında duran tərəf 4-dür. Yekə 3 buzaqda qamma buzağın qarşısında duran yekə tərəf 2-də 8 cəmi neçədir? 10. 10-dur. Vəssalam. 3 buzağın görünüşü bunlar bir-birinə bərabərdir. Bunların ikisini götürüb bir-birinə bərabərləşdirsə, sürətlə bərabərsə, deməli məxrəclər bir-birinə nədir? Bərabər. Yəni x-ə bərabər olacaq nəyə? Ona. Bunu tapandan sonra da AB-ni tapmaq rahatdır. İstəsək AB-ni tapa bilərik yəni. Nəysə uzatmayaq. Bizə x lazımdır. X-i tapdıq. Aydın oldu. Yenə oxşarlığın tətbiqini elədik. Oldu? Keçirik indi növbəti məsələ həllərinə. Uşaqlar, belə bir məsələ verilib tutaq ki, bu 3 olur, 5-ci məsələ olur, eləmi? 5 olur. 5-ci səhv yazmışam. Burada belə bir çevrə çəkilib. Çevrə daxilində DY, BA, YA, AB vətərləri var. Bu vətərlərin kəsişməsində nə alınıbdır? 3 bucaqla alınıbdır. Burada heç bir bucağın görürsünüz ki, bərabərliyi yoxdur. Sadəcə tərəflərin qiymətləri verir. Ya tərəflərin paraleli de yoxdur heç, ya da bucaqların bərabərliyi yoxdur. Siz burada nə edəcəksiniz? Çevrədə bildiyiniz qaydaları burada yadınıza salaraq tətbiq edəcəksiniz. Hansı qaydaları? Mərkəzi bucağı tanımalısınız. Mərkəzi bucağın dərəcəsi nəyə bərabər idi? Söykəni qövsün dərəcəsinə. Daxil çəkmiş bucağı tanımalısınız. Daxil çəkmiş bucağın dərəcəsi nəyə bərabər idi? Söykənini qövsün dərəcə ölçüsünün yarısına. Biz də bir qayda demişdik. Eyni qövsə söykənə daxil çəkmiş bucaqlar bir-birinə nədir? Bərabər. Eyni qövsə söykənə daxil çəkmiş bucaqlar bir-birinə bərabər. Bax, bu ən axırıncı dediyim qayda burada bizim köpəyimizə çatacaq. Baxaq. Burada BA qövsünü görürsünüz. Burada lap M yazın. BMA qövsünü görürsünüz. Buna söykənən bucaq, bucağın biri. Buna söykənən bucaq varmı ki? Yox, bundan söykənən bucaq yox. Bu lazım deyil. Bu, bura olsun. AMD qövsünü görürsünüz, AMD qövsünü. AMD qövsünü söykənən bucaq görürük, B bucağıdır. Görürsünüz mü? Bunun bir ayağı D'nin üzərində, bir ayağı A'nın üzərindədir. Buraya yazıram alfa. Oldu. Yaxşı, bu qövsü söykənən ayrı hansı bucaq var? D, Y, A bucağı var. Onda bir ayağı D'nin üzərində, bir ayağı A'nın üzərindədir. Bu daxil çəkilmiş bucaqdan, bu daxil çəkilmiş bucaq ikisi də AMD qövsünün söykəndiyi üçün onlar bir-birinə nədir? Bərabərdir. Mən burada da olacaq nə? Alfa. Sonra bu Y, D, B bucağı, bu bucaq hansı qövsü sökənir? Y, B. Bura Y, M, B yazmam. Y, M, B qövsünün sökənir. Ha? Bura beta yazsam, bu qövsü sökənən bucağın biri də Y, A, B-ni görürsünüz mü? O da Y, M, B qövsünün sökənirdi. Onun ayağı ona sökənirdi. Demək bu da olacaq beta. Çünki dedik ki, eyni qövsü sökənən daxil çəkmiş bucaqlar bir-birinədir uşaqlar. Bərabərdir. Bunu mükəmmə bilin. Daha bundan sonra biz bilirik ki, kəsişmədən alınan qarşı uzaqlar bir-birinədir. Bərabərdir. Bura 3 qat qoyaq. Qamma. Bu aydıdan var. Qamma. Qamma. Deməli, burada gördünüz bu Y, S, B, D 3 buzağı, bu 3 buzağı. Bu 3 buzağı, B, S, D, A 3 buzağı nədir? Oxşardır. 3 buzağı, Y, S, D. Oxşardır. 3 bucaq Y-yə bərabər B-dir burada. S orta bucaqdır. D-yə bərabər də A-dır. Və biz bilirik ki, oxşar 3 bucaqların bərabər bucaqların qarşısında duran tərəflərin nisbətə bərabər. Hər dəfə deyirəm ki, beyincə həkk olunsun. Birinci alfa bucağına görə yazsaq, soldakı 3 bucağın sağdakı 3 bucağa nisbətini yazacaq. Alfa bucağın qabağında duran tərəf burada D-C-dir. Uzunluğu 6-dır. Burada alfa bucağın qabağında duran tərəfin uzunluğu da AC-dir. Onu axtarırıq hələ. Axtarmaq vermirlər başa.
Beta bucağına göre yazsaq. Burada beta bucağın karşısında duran tərəf 4'dür. Burada beta bucağın karşısında duran tərəf BS'dir. Sonra gamma bucağına göre yazsaq. Burada gamma bucağın kıvamında duran tərəf 8'dir. Burada gamma bucağın kıvamında duran tərəf nədir? X'dir. Bu da hansısa tərəf yazmamışam. 8, 6, 4. Bir 8, 6, 4. Hə, birim verimlə, birim verimlə. Bunu özüm mən uzunluq yazmış olabilir. Yəni kitabda verimlə. Baxın kitaba. Hə, mən yazmamışam. Buranın uzunluğu 6'dır. Üzülsün. Məsələn, düzgün köçürməmişam. 6'dır. Demək, B'si, hara B'si yazmışdım bura? Bu B'sini silirəm. B'si yazıram nə? 6. Demək, bunlardan götürürəm. Lan ikisindən götürürüm. X'i tapacağım. 4X bərabərdir. 48'ə. X'e bərabərdir. 12'ye. Bəs salam. Yəni, görsəniz ki, çevrə daxilində bir 3 buzaqlar var. Orada da eyni qövsü sökülən daxil çəkilmiş buzaqlardan istifadə edib, həmin verilən 3 buzaqlar oxşar olduğunu sübut edəcəksiniz. Sonra da bərabər buzaqların qarşısından duran tərəflərin nisbətini sadə şəkildə yazacaqsınız. Oldu? Keçdik növbəti məsələ tipinə. Uşaqlar, 6-cı sual belədir. Bura baxın. Belə bir trapeziya verilib. Deyə ABC D trapeziyasından yuxarı oturacağın uzunluğu 12'dir. Alt oturacağın uzunluğu bizdən tələb olunur. BD diagonal uzunluğu 15 verilib. Və burada bucaqların bərabəri göstərilib. Burada diagonal ilə yan tərəf arasında qalan bucaq. Buradakı yan tərəfindən yuxarı oturacağın arasında qalan bucaq bərabərdir. Yəni bura alfa alfa yaza bilərik. Deyə bunu həll edəm. Burada hiss edirsiniz ki, bu oxşarlığa gələcək. Çünki bucaqların bərabərliyi verilibsə, deməli nəyə işarə edir? Oxşarlığa. O da deməli oxşar 3 buzaqlar var. Yəni yuxarıdakı bu 3 buzaqla BC-də 3 buzağı ilə aşağıdakı AB-də 3 buzağı oxşardır, amma belə kör-körana deyənməzsiniz. Desəniz də əlinizə heç nə keçməyəcək. Çünki onu həll etmək var. İndi oxşar olduğunu necə sübut edəcəyik? Cəmisi hər 3 buzaqda bir dənə buzağın bərabər olduğunu göstərir. Növbəti buzaqların bərabər olduğunu göstərmir bizə. Biz də birinci əlamətə görə BB buzaq əlamətinə görə bilirik ki, bir 3 buzağın 2 dənə buzağı uyğun olaraq 2 dənə o bir 3 buzağın 2 dənə buzağın bərabərsə bu 3 buzaqlar oxşardır. Demək bir dənə buzağın bərabərini tapsaq biz, deməli iş həll olur. Sizcə burada hansı buzaqlar bərabərdir? Burayla, bura eləmi? Bəli. Biz bilirik ki, üst oturacağın alt oturacaq bir-birinə paraleldir axı trapeziyada. Yəni BC paraleldir AD. Onu verəsə deyir ki bizə trapeziyadırsa, demək trapeziyanın paralel olduğunu bilirik də biz. Yəni, alt və üstü oturacaqlar paralel olduğunu. Onda BD kəsənə görə, buradakı bucaq BD yazsam, oradakı, buradakı bucaq da BD olacaq. Çünki necə bucaqlardır? Daxili çarpı bucaqlar. Ay, sağ ol. Demək, bu üç bucağın iki bucağı BD alfadır, aşağıdakı üç bucağın iki bucağı alfa BD-dadır. Demək, yerdəki bucaqlar, üçüncü bucaqlar, avtomatik bir-birinə nədir? Bərabərdir. Avtomatik çıxırır. Bu, həyatın qanunudur. Gamma, gamma. Oldu? Deməli, üç bucaq, yuxarıda üç bucaq, BCD oxşardır üç bucaq. B-yə bərabər, aşağıdakı üç bucaqda D-dir. C-yə bərabər, alfaya bərabər. B-dir aşağıda. Sonra burada D-yə bərabər gammadır, burada gamma nədir? A-dır. Diqqətli olun. Başlayırıq indi. Buradakı yuxarıdakı üç bucağın, aşağıdakı üç bucağın nisbətini yazmaqla. Birinci alfa bucağını görə yazırıq. Burada alfa bucağın qarşısından duran tərəf. Birinci gəlin hərflərini kömək yazaq. Sözüm canım var burada. Burada bir dənə sizə düstur çıxardacağım. Onu ötəri yazıram. Sonra ölçülərini yazaraq yerinə. Alfa bucağın qabağında duran tərəf burada diagonaldır. B-də diagonaldır. Aşağıdakı üç bucaq alfa bucağın qabağında duran tərəfdə AD-dir. Düzdür? Beta bucağını görə yazsaq. Burada beta bucağın qabağında duran tərəf CD-dir. Aşağıda beta bucağın qabağında duran tərəf AB-dir. Bərabər. Gamma bucağını görə yazsaq. Yuxarıda gamma bucağın qabağında duran tərəf BC-dir. Aşağıda gamma bucağının qarşısında duran tərəf hansıdır? BD-dir. Düzdür? Gamma bucağının qarşısında duran tərəf görürsünüz BD-dir. Bununla bunu götürüb bir-birinə bərabər eləsəm. Yəni BD-nin AD-yə nisbəti bərabər BC-nin BD-yə nisbəti yazsam və çarpaz vursam BD-nin kvadratı bərabər AD vurulsun BS alaram mı? Burada belə çıxır ki diagonalın kvadratı alt və üst oturacaqların BS, alt və üst oturacaqların nəyini bərabərdir? Hasını bərabər. Nə vaxt? Əgər buradakı bucaqlar bir-birinə bərabər olsa. Bu cür düstur oldu, bax uşaqlar. Kitabda bu düsturu veribdir. Amma
niyəsini məncə göstərməyibdir. Niyəsi də buradan çıxır, niyəsi. Aydındır, oxşarlıqdır. Bundan sonra B-dən yerinə yazırıq 15. 15-in kvadratı bərabərdir. A-dən axtarırıq 2, B-sədə nə oldu? 12. X-ə bərabərdir, 225 bölünsün, 12. 3-ə x-ə çarparsam, bunlar da 4. 7, 75. Bu olacaq, nəsə edir? Bir dəfə 35, 35, 8 dəfə 3, 30, 75, ayət salam. 18-dən 175 edir. Ayət salam. Aydın oldu. Bildiniz nə olur? Yenə qutarmamışıq, davam edirik. Uşaqlar, belə bir şəkil görəndə qətiyyən qorxmursunuz. Həyəcanlanmırsınız. Kitabınıza belə bir şəkil çəkiblər. Yanında yazıblar ki, 1 bölünsün 2 bərabərdir. Burada bir də paralel şərtlər yazın. Burada uşaqlar AB, AB parçası, paraleldir M-in parçasına, o da paraleldir DS parçasına. Bu paraleli özü verir. Bu paraleli verəndən sonra yazır ki, ortadakı parçanın uzunluğu 1 bölünsün X bərabərdir. Digər paralel parçaların tərsinin cəminə. Bu bir daha. Bir də yazır ki, Y-in M-ə nisbəti bərabərdir Z-in E-ə nisbətinə. Bəli, siz düstur şəklində bunu əzbərləyə bilərsiniz. Əzbərləyin də, heç nə demirəm. Amma çaşıb desəniz ki, mənim bu haradan alınır? Bir dənə çaşıb o niyyətə düşsəniz, mən buradayım. İzahını verirəm. Video dərsdə qalacaq ömürü YouTube-da. Oradan baxıb hər dəfə yadınıza sala bilərsiniz. Başlayaq əməliyyata. Bu paralel şərt verilirsə, deməli burada nədən söhbət gedəcək? Uyğun, çarpaz, bir tərəfi bucaqlardan. Ha? Baxın, bu şubuzları görürsünüz. Bax, bu A, N, B, A, N, N şubuzları görürsünüz. A, N, M. Bu şubuzları görürsünüz. Bir də A, D, S şubuzları görürsünüz. Ha? Bu tərəfi fikir verməyin də. A, N, B, A, N, M şubuzlarına baxın. Bir də A, D, S şubuzlarına baxın. Bu M-in tərəfi BC tərəfindən paralel isə, deməli burada uyğun bucaqlar var. Bura alfadırsa, o da burada alfadır. Uyğun bucaqlardır. Bu paralel xəttlərə görə və AC kəsənə görə. Oldu? Və bu A bucağıdır. Həm balaca üç bucağın təpə bucağıdır, həm yekə üç bucağın təpə bucağıdır. Yəni orta təpə bucaqdır. Bura bet də yazsam, yəni hər iki üç bucağın təpə bucağıdır. Və yerdə qalan üçüncü bucaqlar, bu üçüncü bucağı. Qamma yazsam, bu üçüncü bucağına, bax, bütün iki üçüncü bucağı nədir? Bərabərdir. Yəni, bu balaca üçbucaq A, N, M, oxşar üçbucaq A, A deməli, D, C-yə. Və dedik ki, oxşar üçbucaqların bərabər bucaqların qarşısında duran tərəflərinin nisbətləri bərabərdir. Birinci alfa bucağını görəsəm, alfa bucağın qabanında duran tərəf, balaca tərəf. Burada bir dəqiqə. M-dir. Sonra yekə üçbucaqda alfa bucağın qabağında duran tərəf AD-dir. AD-nin zubur uzunluğu nə olacaq? M üstə gələk N olacaq. Düzdürmü uşaqlar? M üstə gələk N. Bərabərdir. Qamma bucağına görə yazmıram, çünki qamma qabağında verilən tərəflər yoxdur. Deməli, beta bucağına görə yazacağam. Beta bucağına görə yazsam, beta bucağın qabağında duran tərəf burada X-dir. Yekə üçbucaqda beta bucağın qarşısından duran tərəf nədir? Z-dir. Bu belə də qalır. Heç dinləmirsiniz. Bundan sonra nə edəsiniz ki? Bu belə qalır. Sonra bu üçbucaq uşaqlar, bax, N, M, N-D üçbucağı, M-N-D üçbucağı. Bu B, A, D üçbucağına oxşardır. Bax, bu balaca üçbucağı, M-N-D üçbucağı, B, A, D üçbucağı nədir? Oxşardır. Niyə? Çünki burada da M-N, AB ilə paraleldir axı. Burada, məsəl üçün, bu bucağa, bura, indi bura yaza bilmirəm, bura məsəl üçün, bura yazsam, indi qövsdən sayı çoxu almasın deyək, 2 qövs yazıram, fərq edəmir. Bura fi yazsam, onda bu bucağa uyğun olan bucaq, burada olacaq nə? Fi. Bu D bucağı orta tərəf bucaqdaq bura. Bura nə yazım? Hərəf də çatmır, ne daha ucu? Həqiqədə hərəf çatmır. Bura yazım, delta hərəfi, delta bucağı. Bura delta adısa, bu delta bucağı, Həm balaca üç bucağın təpə bucağıdır, həm yekə üç bucağın təpə bucağıdır. Yerdə qalan üçüncü bucaqlar avtomatik bir-birinə nədir? Bərabər. Yəni, bura 4 qövs qoydu. Bu 4 qövs qoydu bucaqla.
Sonra hansı bucaq var? Alfa, beta, gamma, fi, delta. Nü bucağı da var belə. O nüyünü havartdan yazmıram. Bak belə bir şey, nü. Bu bucağa bərabər belə. Belə bir nü hərfi. Bu bucaqlar bir-birinə nədir? Bərabərdir. Yəni bu uç bucaq M, D, N oxşardır uç bucaq B, D, A'ya. İndi bucaqların bərabərini yazacağım. Fi bucağına göre yazsam, Fi bucağının qabağında duran tərəf burada N'dir. Yekə uç bucaqda Fi bucağının qabağında duran tərəf zubor. M plus N'dir. Bərabərdir. Delta bucağına göre yazsam, Delta bucağının qabağında duran balaca tərəf X'dir. Delta bucağının qabağında duran yekə tərəf Y'dir. Və salam. Oldu belə. Sonra bunları ne edirik? Bak, bunların ikisini tərəf tərəf vursaq, yəni X bölünsün Z, vuraq, tərəf tərəf vursaq yox, bölsək, bölək, X bölünsün Y, bərabərdir. N bölünsün N plus N'də, N bölək buna. Bunu bu tərsində çevriləcək də. X bölünsün Z vurulsun. Bu olacaq nə? X-də Y bərabərdir. M bölünsün M plus N vurulsun. N-də M plus N. Düzdür uşaqlar? Bunlar X-a gedəcək. Qalacaq Y bölünsün Z bərabər olacaq. M bölünsün N-ə. Biz bunu belə yaza bilərik. Tənasübə bir xası var da. Sürətin sürətin nisbəti, məxrəcin məxrəcin nisbəti bərabər. Y-in M-ə nisbəti bərabərdir. Z-in N-in nisbəti. Aldıq bu düsturu. Bunu aldıq. İndi gəlin bunları tərəf-tərəf ne edirik? İndi bu düsturu almalıyıq da. Bunları tərəf-tərəf toplayaq. Bak, bununla bunu toplayaq. Narıq və ya böldüyü yeni toplayaq. Topla. Toplayanda uşaqlar. Burada yerim çatacaq. Görünür bura videoda. Baxaq. Görünür. Bir tərəf görsən. Bunları toplayanda, bununla bunu toplayıram tərəf-tərəfə. Toplayanda bu olacaq. X bölünsün Z, üstə gələk. X bölünsün Y, bərabərdir. Bunları toplayanda orta məxəzdək ki, M plus N'dir. Olacaq M plus N'də, M üstə gələk N, sürətlə toplanacaq. Məxəz olduğu kimi sürətlə toplanır. Onda X bölünsün Z, üstə gələk. X bölünsün Y, bərabərdir. Bunlar özünə bir nə alınacaq? 1'da, düzdür. Bunlar hər ikisində x-i orta vuru çıxarsam, x vurulsun, qalacaq 1 bölünsün z, üstə girək 1 bölünsün y, bərabər nəyə? 1-ə. Bu orta məxəzi gətirsəm, x vurulsun, z vurulsun, y, yuxarıda olacaq, y plus z, bərabər 1-ə. X-i tapmasam, o tərəfə böləcəm, bax, böləndə tərsinə çevriləcək də. Olacaq y plus z-də, z vurulsun y. Bunu tərsinə çevirsəm, x-in özünü tərsinə çevirsəm, 1 bölünsün x yazsam, gəl, bunu da tərsinə çevirəm. Olacaq Z vurulsun Y-də, Y plus Z. Sonra bunu məxrəzi görə parçalasam, belə yazsam, Y bölünsün, Z vurulsun Y, üstə gələk, Z bölünsün, Z vurulsun Y. Ona 1 bölünsün X-də bərabər olacaq. Y-də burada X-a gedəcək, qalacaq 1 bölünsün Z, üstə gələk, Z-də X-a gedəcək, qalacaq 1 bölünsün nə? Y. Bu alındı. Görə video düşünmü? Bir tərə düşür şuralar. Aynı oldu. Hə? Yenə deyirəm, bu boyda həncəməni bilmək lazım deyil. Sadəcə dedim ki, yəni, bunun açılışı belədir. Sadəcə düsturları əzbər bilsəniz, bəs eləyir. Yəni, bunlar görsəniz belə bir şeydir, var, paralel şərti var. Bilin ki, orta duran parçaların uzunluğunun tərsi, burada digər onlara paralel olan parçaların tərsləri cəmlənədir, bərabər. Bir də Y-in M-ə nisbəti, Z-in N-ə nisbəti olduğunu bilməlisiniz. Oldu. Sonra iki dənə qayda var, onu deyək. Uşaqlar, bir də falis teorem var. Məncə sizə falis teoremi əvvəlcə demişəm, basit demişəm. Falis teorem. Bu falis kişinin adına bağlıdır. Biraz uzadaq. Bu da A, B, C düz qatlar. Şurada A, B, C düz qatlar bir-birinə paraleldir. A paralel B, paralel C.
Və burada kəsişmə nöqtələrini birləşdir. Adlandırsa A, B, C, bu olsun D, Y, M. Əgər bu düz xətlər bir-birinə paralelsə, Fales deyir ki, burada kəsişmədən alınan hissələrin nisbətləri bir-birinə bərabərdir. Yəni AB-nin BC nisbəti bərabərdir DY-nin YS nisbəti. Bunu belə yaza bilərsiniz. Və ya AB-nin bütöv uzunluğu nisbəti AC nisbəti bərabərdir DY-nin DC nisbəti. Bunlar uşaqlar, əzbərin geçsin. Sadə-sadə şeylərdir. Yəni, burada uyğun bucaqlar alınır. Aydın məsələ ki, bura alfadırsa, hamısı alfa olur belə. Bura da alfa olur. Bura betadırsa, bura betta olur. Bura betta olur. Hamısı betta olur. Yəni, uyğun bucaqlardan istifadə olunub tapılan şeydir. Yəni, Fales teoremi əzbərin geçsin. Sadə bir şeydir. Oldu. Bununla biz oxşarlıq mövzusuna yekun verdik. İnşallah növbəti dərsimiz paralel köçürmə hərəkət olacaq. Sağ olun. Abunə olmanı da unutmayın. Thank you.